sırada kredit kartlarıyla bağlı bir sujetimiz var. Kredit kartlarına tələbatın artması, banklar, yani bu ehtiyacdan doğur yoxsa bankların strategiyasıdır ki, kredit kartlarına tələbat artıb. Bu barədə bir araşdırma sujetimiz var. Baxaq, sonra qaydacaq studiyaya, həm mövzumuzla bağlı, həm də digər mövzularda yazılan şərhləri oxuyacağım. Son illər ölkədə vətəndaşların kredit kartlarına tələbatı artıb. Bugün demək olar ki, insanların əksəriyyətinin kredit kartı var. Kredit kartına istifadə etmisəm? Yox, çünki hələ ehtiyac duymamışam. Bəzən ehtiyac yarananda, yəni çıxılmaz vəziyyətdə istifadə eləmək olar. Sərfəsizdir, faizi çox olur qaytaranda. Ekspertler deyir ki, kredit kartlarının belə çox yayılmasında bankların da böyük rolu var. Belə ki, banklar müxtəlif reklam SMS-ləri göndərməklə və ya digər yollarla insanları kart almağa həvəsləndirir. Banklar etibarlı şəkildə pulu əvvəlki kimi yerləşdirə bilmirlər. Yəni, banklar pul məhsulunu satmaqda bir qədər çətinlik çəkirlər. Ona görə də öz məhsullarını satmaq üçün artıq müxtəlif marketing tədbirləri həyata keçirməyə, tanıtım tədbirləri həyata keçirməyə, həvəsləndirmə tədbirləri həyata keçirməyə. Bank kartlarının təbliğatının əsas səbəblərindən biri budur. Beləcə insanlar kredit kartına əmin olaraq müəyyən geyimi və ya əşyanı alır, sonra isə hər ay borc ödəməli olur. Bu isə sonda problemli kreditlərin çoxalmasına gətirib çıxarır. İstehlak kreditleri riskli kreditlerdir. İstehlak kreditleri ümumiyyətlə insanı alış etməyə həvəsləndirən kreditlerdir. Lakin risklərin düzgün idarə edilməməsi və bankların sürətli pul qazanmaq arzusu ona gətirib çıxarır ki, istehlak kreditleri daha sürətli artır. İstehlak kreditlerinin artması, risklərin də artması deməkdir. 1 dekabr 2021-ci il tarixinə istehlak kreditlərinin həcmi ötən ilə müvafiq dövrlə müqayisədə 25% artmışdır. Həmin tarixə 4,4 milyard manat təşkil edir. Kreditlərin strukturuna nəzər saldıqda görürük ki, istehlak kreditlərində artım müşahidə edilir. Ekspertlər deyir ki, banklar bu sahədə düzgün idarə etmə qurmayanda, kimə gəldi kredit verəndə, kimə gəldi kart paylayanda, sonradan bu problemlər artıq maliyyə bazarının ümumi probleminə çevrilir. Qeyd edək ki, bu ilin dekabrın 1-nə qədər dövriyyədə olan ödəniş kartlarının sayı ötən ilin müvafiq dövrü ilə müqayisədə 19,2% artaraq 11,4 milyon ədəd olub. Kredit kartları ilə aparılan əməliyyatların həcmi isə ötən ilin analoji dövrü ilə müqayisədə 30,4% artaraq 2,1 milyard manat olub.